Yeni işe başlayan işçilərə bir çox hallarda sınaq müddəti müəyyən olunur. Bəzən aylarla çəkən bu müddətdə onlarla müqavilə imzalanmır və əmək haqqı da ödənilmir. Əslində, qanunla bu məsələ necə tənzimlənir və ümumiyyətlə işə qəbul olunan bütün işçilərin sınaq müddəti keçməsi vacibdirmi? Dövlət Əmək Müfəttişliyi və ekspertlərdən məsələnin detallarını öyrənmişik. İşə qəbul zamanı sınaq müddətinin təyin edilməsi qanunvericilikdə nəzərdə tutulub. Burada əsas məqsəd işçinin peşəkarlıq səviyyəsini və əmək funksiyasını icra etmək bacarığını yoxlamaqdır. Amma sınaq müddətində əmək müqaviləsinin imzalanması vacibdir. Qanunvericilik nəzərdə tutulmuşdur ki, sınaq müddəti maksimum 3 aydan çox ola bilməz. 3 ay müddət nəzərdə tutula bilər və faktiki olaraq işçinin əmək funksiyasını icra etdiyi müddətdən ibarətdir. Maraqlı məqamlardan biri də sınaq müddəti dövründə işçinin əmək haqqı alıb almaması məsələdir. Bu bir təcrübə müddəti deyil. Əmək müqaviləsi bağlanılır. Əmək müqaviləsinin bağlandığı müddətdə 3 ay müddətində məsələn sınaq müddət nəzərdə tutulub və həmin müddətdə işçi əmək funksiyasını icra etdiyinə görə normal olaraq əmək haqqı alır. Yəni bunu qarışdırmamaq lazım. Bu hansı bir təcrübə müddəti deyil. Bəzi iş yerlərində işçiləri 3 aydan artıq sınaq müddətinə cəlb edirlər. Mütəxəssis deyir ki, bu qanuna ziddir. Sınaq müddəti 3 aydan çox davam edə bilməz. Amma sınaq müddəti qurtarana dək tərəflərdən biri istəsə, əmək müqaviləsini poza bilər. Tutaq ki, işçi işi bəyənmir və ya hansısa bir səbəbdən əmək müqaviləsinə xitam vermək istəyirsə, 3 gün öncədən əmək müqaviləsinə xitam verilməsindən bağlı ərizə ilə müraciət edir və işə götürən də həmin müraciəti nəzərə alaraq əmək müqaviləsinə xitam verir. Amma işə götürən tərəfindən əmək müqaviləsinə xitam verilən zaman isə burada işə götürənin əsaslandırılmış əmri mütləq şəkildə olmalıdır ki, yəni işçi nəyə görə sınaq müddətini, sınaq dövrünü tamamlaya bilmədi, sınaqdan nəyə görə keçə bilmədi. Dövlət Əmək Müfəttişliyi xidmətindən bildirildi ki, əmək müqaviləsi imzalanarkən sınaq müddətinin təyin olunması işə götürənin əsas hüquqlarından biridir. Amma bu məcburi deyil. Bəzi hallarda isə işçiyə ümumiyyətlə sınaq müddəti tətbiq edilə bilməz. Bunlar yaş 18-dən az olan şəxslər, müsabiqə yolu ilə müəyyən vəzifə tutan şəxslər, seçkili vəzifələrə seçilmiş şəxslər. Eləcə də hamilə, 3 yaşına da uşağı olan qadınlar, 3 yaşına da uşağını tək başına böyüdən kişilər. Bundan əlavə, universiteti bitirdiyi, təhsil müəssisəsini bitirdiyi ildə ixtisası üzrə ilk dəfə işləməyə başlayan şəxslərlə də sınaq müddəti müəyyən edilmədən əmək müqaviləsi bağlanılır. Əmək məcəlləsinə görə sınaq müddətinin 3 ayı keçməsi, işçi ilə müqavilə bağlanmaması, maaş verilməməsi və digər hallar qanunsuz hesab edilir. Belə halla üzləşən işçi məhkəməyə müraciət edərək öz hüquqlarını qoruya bilər. Ülviyyə Sabirqızı, Əli Ələkbərov, Vəfa Şəhlayı, İqtisadi Zona.